Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Biləsuvar rayonu İlyas İsmailov adına Ofçubərək kənd tam orta məktəbində direktorla müəllim arasında insident yaşanıb. Oxu Azim məlumatına görə bu barədə görüntülər sosial şəbəkədə yayımlanıb. Görüntülərdə məktəbin direktoru Üzeyir Eyvazov və riyaziyyat müəllimi Əmirov arasında hər baş verən münaqişə lentə alınıb. Həmin hadisənin görüntülərini təqdim edirik.